Fars bucağıda hoş gördük aziz tamaşaçılar. Hazırda yaxın xaricdə diqqəti daha çox cəlb edəcək olaylar Ukraynada yaşanır. Bu ölkədə baş verənlər mənə hələ 2004-cü ilin narıncı inqilab günlərini xatırladır. O zaman Çerkasov vilayətində uzun müddətli seçki müşahidə missiyasının əlaqələndiricisi idim. Qeyd edim ki, seçkidən əlavə Rusiya-ABŞ qarşı durmasını da izləyebilirdim. Bir əcnəbi olaraq görürdüm ki, hər iki tərəf sonucları öz xeyrinə yönətmək üçün pula pul demir. Nəticədə, qərbin adamı Viktor Yushchenko qalib gəldi. Lakin 2008-ci il seçkisində onun cəmi 6% səs toplamaqla Yanukoviçə məğlubiyyəti göstərdi ki, xarici dəstəklə hakimiyyətə gəlmək olar, ancaq onu sona dək qorumaq çətin məsələdir. Maraqlıdır ki, indiki Ukrayna küçə hərəkatı da okeanın o tayından dəstək görür. Aydındır ki, Cənab Yanukovic şəxsən qərar verib və insanlar da onun qərarı ilə razı deyil. Xalqın Avropaya bağlanmaq istəyinin çox güclü səbəbi var. Biz öz ölkəsinin belə gələcəyini istəyən Ukraynalı çoxluğun arxasındayıq. Ukrayna hakimiyyətini azadlıq, yeni imkanlar və zənginlik içində yaşamaq istəyən öz xalqının səsini dinləməyə çağırırıq. Bu açıqlamada diqqətimizi bir məqam çəkir. Kerry qətiyyətlə iddia edir ki, Avropa Birliyi məsələsində Viktor Yanukovic şəxsən qərar verir. Halbuki, məhz Ukrayna parlamenti Avropa Birliyi ilə ortaqlıq anlaşmasını imzalamaqdan imtina qərarı verir. Lakin Amerikalı rəsmi iddia edir ki, Ukraynalı çoxluq bu qərara qarşıdır. Kerry, məhz çoxluğun bu qərara qarşı olduğunu necə müəyyən edir? 45 milyonluq ölkədə 100 min insanın küçəyə çıxmasına əsaslanıb, çoxluqdan danışmaq nə qədər ciddi bir yanaşmadır? Olaylarda birbaşa marağı və iştirakı olan Rusiya isə 180 dərəcə fərqli yanaşma sərgiləyir. Moskva sübut etməyə çalışır ki, etirazçılar başı pozuq terrorçu və ekstremistlərdir. Bu ölkənin ən yüksək rəsmiləri isə açıq şəkildə Yanukoviç hakimiyyətinə dəstək verir. Baş verənlər onu göstərir ki, bunlar yaxşı hazırlanmış aksiyalardır. Özü də bu gün üçün deyil, 2015-ci il prezident seçkisi üçün hazırlıqda. Biz yaxşı hazırlanmış və təlim görmüş döyüşçü qruplarını müşahidə edirik. Müxalifət isə ya duruma nəzarət edə bilmir, ya da ekstremistlər üçün siyasi pərdə rolunu oynayır. Göründüyü kimi baş verənlər sadəcə Ukrayna xalqının məsələsi deyil. Aydındır ki, Avropa Birliyi və ABŞ-la Rusiyanın davası gedir. Ukraynalıların tək istəyi normal yaşamaqdır. Onlar üçün Avropa yaxud Rusiyanın maraqları önəmli deyil. Bəzi qüvvələr bu xalqı inandırıb ki, Avropa Birliyinə doğru gedilsə, ölkədə zəngin və azad bir cəmiyyət qurulacaq. Maraqlıdır, nəyin hesabına? Avropadan gələcək yardımların və kreditlərin, Avropa yardım və kredit hesabına durumu düzəldə bilirsə, nədən birliyin üzvü olan Yunanistan böhrandan çıxa bilmir? Yaxud İspaniya, Portugaliya, Macaristan hələ də özünə gəlmir. Ukraynadakı işsizliyin də Avropanın hesabına həlli iddiası əsassızdır. Avropanın özündə işsizlik getdikcə yüksəlir. Gənclərin ortalama 24, ümumi iş qabiliyyətli əhalinin isə 12%-dən çoxu işsizdir. Bəzi ölkələrdə bu rəqəmlər katastrofik həddədir. Yunanistanda gənclərin 58, ümumi iş qabiliyyətli əhalinin 28% işsizdir. Ukraynanın Rusiyanın təsir dairəsində qalması da durumu dəyişməyəcək. Onsuz da Rusiyanın əhatə dairəsində olan bu ölkədə işsizlik artıb, iqtisadiyyat isə zəifləyib. İndi Ukrayna Avropa Birliyindən bir dəfəlik imtina edib Rusiyaya yön alsa, ən yaxşı halda Ermənistanın gününə düşəcək. O Ermənistanın ki, faktiki olaraq dövlət müstəqilliyi kağız üzərindədir. Rusiyanın bölgədəki forpostu rolunu oynayır. Bugünlərdə bu ölkədə səfərdə olmuş Rusiya prezidentinin Cənubi Qafqazdan getmirik və buranı heç kimə güzəşdə getməyəcəyik bəyanatı da Ermənistanın təslimçilik siyasətindən qaynaqlanır. Deməli, Rusiyaya təslim ediləcəyi təqdirdə Ukraynanı da oxşar aqibət gözləyir. Ona görə də rəsmi Kiyevin Azərbaycan kimi müstəqil, balanslaşdırılmış siyasət yürütməkdən başqa çıxış yolu yoxdur. Azərbaycandan söz düşmüşkən, beynəlxalq arenada ən doğru davranışları bizim ölkəmiz sərgiləyir. Bunu biz deyil, xarici ekspertlər söyləyir. Yəni, ölkəmiz tək Rusiya yaxud da tək qərb yönümlü yox, bütün qlobal oyunçularla bərabər hüquqlu oyun qura bilir. Ukrayna bunu bacarsaydı, yəqin ki, indi ölkədə təlatümlər yaşanmazdı. Ukrayna hadisələri ondan öncə Gürcistanın başına gələnlər
bir daha təsdiq edir ki, həm qonşularla, həm də uzaq xariclə münasibətlərin ustalıqla balanslaşdırılması vacibdir. Dünya siyasətində maksimalizm, sərt gedişlər heç bir halda uğur gətirmir. Çox zaman Azərbaycan dövlətini konkret məsələlərdə daha sərt davranmadığı üçün tənqid edənlər də məncə qonşularımıza baxıb ibrət götürməlidir. İqtisadi siyasi təlatümlərin yaşandığı dünya ilə müqayisədə müstəqillik tarixi cəmi 22 il olan sabit, inkişaf edən Azərbaycanda işsizlik 10 il öncəki 45%-dən hazırda 5%-ədək enib. Təsadüfi deyil ki, bir çox Ukraynalı ekspertlər də diqqəti Azərbaycana yönəldir. Yəni, Ukraynanın indiki durumdan çıxmasının tək yolu Azərbaycanın təcrübəsinə istinad etməsi olardı. Həm Avropa Birliyi və ABŞ, həm də Rusiya ilə balanslı siyasət yürütməklə bu ölkə Azərbaycandakı kimi siyasi sabitlik, iqtisadi inkişaf və zənginləşmə yoluna qədəm qoya bilər. Gecəniz xeyrə qalsın.